Aydındır ki, bugün daha az təhlükəsizlikdəyik və 11 sentyabrdan əvvəlki mühitə geri döndük. Bunu Sky News'a açıklamasında Amerika Birleşmiş Ştatlarının sabit prezidenti Donald Trump'ın milli təhlükəsizlik məsələləri üzrə sabit müşaviri John Bolton söylüyüb. Talibanın gülümseyen üzleri olduğu kadınlara ve kızlara təhsil ve kariyera qurmalarına icazə vereceği düşüncəsindeyik. Lakin onlar Afganistanda inandıqlarını dedikleri şeyleri etmeyecekler. Belki bu bir səhvdir, dəqiq bilmirik. Ama daha çok informasiya malik olanlar Afganistan xalqıdır ve onlar Talibandan korkur. And the circumstances are that you have a terrorist government in Afghanistan now under the Taliban. And as they did before, they allowed sanctuaries to Al-Qaeda and other terrorist groups. That's the threat that I think that we see again. And from those sanctuaries, these terrorists could plan attacks on the United States and others. So I don't see any reason to be optimistic. I think, moreover, we have to look beyond just the threat from Afghanistan. Məncə geri çəkilmə qərarının Rusiya, Çin və digər ölkələr qarşısında Birləşmiş Ştatlar və NATO üzərində mənfi təsir oldu. Düşünürəm ki, bunu zəiflik kimi görürlər və bundan istifadə etməyə çalışacaqlar deyə Bolton bildirib.